Mən gözəl bir hədis var, dünən görmüşəm o hədisi İmam Səccad əleyhissalamdan. Çox gözəl hədisdir. Baxırsan, adi bir hədisdir, amma o qədər mənim xoşuma gəldi. İmam Səccad əleyhissalam buyurur ki, əgər gördüm bir nəfər səninlə, səndən böyükdür, yaşca, ha, yaşca. Yaşda səndən böyükdür, denən ki, o məndən üstündür. Niyə? Çünki o məndən daha çox ibadət edib, o məndən daha çox namaz qılıb. Deməli, o məndən üstündür. Yox, əgər gördün ki, biri yaşda səndən kiçikdir, denən o məndən üstündür. Niyə? Çünki onun xətası daha azdır, günahı daha azdır. Mən ondan çox yaşamışam, daha çox günah eləmişəm. Və əgər gördün ki, biri səninlə həmyaşıq, yenə denən ki, o məndən üstündür. Niyə? Çünki mən öz əməllərimdən xəbərdaram, bilirəm nə işlərin sahibiyəm, nələr eləmişəm, amma onun əməllərindən xəbərim yoxdur. Deməli, o məndən üstündür. Bəli, əgər insan özünü başqasından üstün bilməsə, kin-küdurət də yaranmaz. Kin-küdurət nədən yaranır? Mənçilikdən yaranır da, mən kin-küdurət ondan yaranır. Mən filan kəsdən üstünəm, mən onu... Şeytan niyə görə qovuldu cənnətdən? Şeytan insana kin bəsləyib, niyə bəsləyib? Çünki insanın üzündən şeytan qovuldu cənnətdən, o mənçiliyinə görə. Allah Taala ki, Adəm əleyhissalamı yaratdı, insana yaratdı, şeytana dedi, səcdə elə, dedi, sən nə danışsan? Mən hara, o hara? Mən durub o insanın qarşısında səcdə eləyəcəm, mən ondan üstünəm. Və o üstün bildiyi üçün özün səcdə eləmədi, son işdə də kim bağladı insana? Və and içib Allahın izzətinə şeytan ki, qiyamətin gününə kimi bacardığım qədər müxləslərdən başqa, Allaha xalisdən ibadət eləyənlərdən başqa hamını yoldan çıxardan vəsvəsə eləyəm. And içib Allahın izzətinə şeytan. Deyib, and olsun sənin izzət və ki, qiyamətin gününə kimi azdıracam insanları. Çünki məni onlara görə sən cənnətdən qovdun. Biz insanlara görə. Ona görə də çünki mənçilik oldu, kin-küdurət yarandı. Mənçilik olmasa, kin-küdurət də yaranmaz.